qaz görmürəm. Deyirlər ki, neftin ərazisidir ona görə. Amma qonşularda qaz var. Bəyəm iki addımlıqda qonşunun ərazisi neft ərazisi deyil. Siz məni eşidirsiniz? Eşidirəm, bir dəqiqə. Deməli, şəxs sakin müraciət eləyib, deyir ki, eşidirsiniz? Eşidirəm. Müraciət eləyib, deyir ki, bəs mənim Aysa, onlar da sizə yönəldilər. Yoxsa sizin nömrənizi və sizin haqqınızda məlumatı hardan bilir? Necə? İcra eləmişsiniz. Nəyi icra eləmişsiniz? Baxış keçirdiniz. Nəticə nə oldu? Nəticəni getirilən ölçədilərdə vermirlər. Qaz vermirlər. Səbəb? Səbəb keçirilən rəhbərlikdən. Yox, icranı siz, siz baxış eləmişsiniz. Ən azından sakinin ixtiyarı var ki, bu baxışın nəticəsini sizdən öyrənsin. Onlar da sizə yönəldiblər də, o baxımdan sizi yığıb. Vüsal müəllim dedi ki, get dinən Zaur müəllimlə telefonu götür, onunla əlaqə saxla. Bir dəqiqədə xahiş eləyirəm. Bircə dəqiqədə çəkiliş bitsin sonra. Ay indi o yönəldi dedi ki, onunla əlaqə telefonu götür. Bax, mənim bir dənə sualıma cavab verin. Demisiniz, yazmışsınız ki, siz baxış keçirdiniz və qeyd elətdirmişsiniz ki, yəni sakin dediyinə görə neft ərazisi olduğuna görə qaz verilmir. Bəs yaxşı qonşu, ona yaxın olan qonşularda axı qaz var. Deyirəm ki, sualıma cavab verin. Ona yaxın olan bu şəxsin, bu şəxsə... Bax, siz məni dinləyin. Deyirəm ki, bu sakinin düz, belə deyək də, divar qonşusunun qazı var. Onda o neft ərazisi sayılmır. Baxışı siz keçirtmişsiniz. Ona görə də sizə sual veririk. Tamam, çox güman ki, onlarla da əlaqə saxlayacaq. Bu məsələni tam bizim elə diqqətimizdə olacaq. Təşəkkür edirəm. Bax belə, deməli, aidiyyət qurumlarda baxış keçirilir, amma nəticə yoxdur. Cavab da verilmir. Və burada mən istəyərdim ki, başqa hansı danışmayan şəxslər də, bax danışın, nədir probleminiz, hamısını deyin. Aha, bax, siz söndürün də. Bax, bu qonşunun, kanalizasiyanın o tərəfdən gəlib dolu, padvalına dolu, iyi götürüb aləmi. Deyiləndə də deyir ki, mən neyiniyim, mən nətər eləyim, kanalizasiya işimiz yoxdur bizim. Deyəndə bu yaxşı, bu qonşu yoxdur, işlədir. Nətər eləsin bə bu? Kimə müraciət eləsin ki, onun kanalizasiyası o tərəfdən daldan, evin dal hissəsindən dolur onun evinə. Bu məhlə vabşi hamısı belədir. Neçə ildir bax bu məhlədə insanlar yaşayır? 3 ildir, 4 ildir bax biz burada yaşayır. 3 ildir, 4 ildir, o çıxla. Bax, mən özüm 19-da gəlmişəm bura. Nə kanalizasiyası var, nə suyu yaxşı gəlmir. Zirri zibilli gəlir, qadın qalım. Yolumuz bir yerdir, nə gedə bilirik, nə uşaq aparı bilirik, nə maşın sıra bilirik. Bəs biz neyiniyik, nə qarıq? Hara müraciət eləyək? Hara deyək? Ümumiyyətlə, harasa müraciət eləmişsiniz? Mən valla eləməmişəm, uşaqlar gətirilir, hamısı eləyiblər. Getki, ora, bura, mən də bunlarına getişəm. Birin, 5-in olar deyibsə də, birində mən deyibşəm. Da indi mən neyiniyim, nə qarım? Qaşqını gəlmişin də, əv deymişik, şey almışıq. Nə qanəcəsə var, nə suyu var, nə Vallahi, nə deyimiş, kətdə heç bir belə zülüm çəkmirdik. Haradan gəlmişsiniz bura? Mən Cəbrəlidənəm. Yox, bura, bu əraziyə haradan gəlmişsiniz? Mən da, divasət də vururdum. Hə, o ərazi plana düşüb, bura gəlmişsiniz? Hə, bu sürüşmə oldu, bu. Bax, orada sürüşmə olunur, sonra vurdum da mən köçdüm, gəldim burada yer tapdım, ev tapdım, aldım. Nə qədər, bax, buranı haradan almışsınız, bu torpağı kimdən almışsınız? Hələ dedim, almışım, deyib burada. Neçəyə almışsınız bu torpağı? Torpaq almamışım, mən ev almışım, hadır əv. Hə, neçəyə almışsınız? 70 minə. Bələdiyyənin özündən? Bəli. Sənət də var? Sənət də, nə bilim, zəddi, hamısı verir. Var sənət. Sənət verir mi? Torpağın sənəti var. Hə, torpaqdır, nə bilim. Amma evin sənəti yoxdur. Evin sənəti yoxdur. Hə, sənətim var da, bələdiyyə. Bələdiyyə sənət. Hə, da indi neyini, nə var ya, valla bilmirik, eləmirik, kənd adamıyıq. Bələdiyyə sədriniz kimdir?
Vallahi hiç bilmiyorum. Siz necə almışsınız belediyeden ev almışsınız ama tanımasınız? Algı satkılar, tişilleri. Bak onlardan almışız. Bak o da senet verip bize. Qazın sənəti deyil, işığın sənəti deyil, suyun sənəti deyil. Verib hər ayda pulun köçürürüm. O ev sənəti deyil. Hər ay nəyin pulunu köçürürsünüz? İşığa köçürürüm, suya köçürürüm, qaza köçürürüm. Kanalizasiya nə qədər köçürürsünüz? Valla bilmirəm, kanalizasiya deyil onun içindədir. Ləm gəllər, hərdən birdən 3 maat, 4 maat verir, çıxır gedirlər. Hamısına birdən pul köçürürsünüz? Hı? Hamısına birdən pul köçürürsünüz? Nə qədər pul ödəyirsiniz? Vallahi gazı sulu ayda 200 matada kimi pul gelir işleyir dene. Yazdır vura onu da veririk. Aydın, özünüzü təqdim edin. He. Özünüzü təqdim edin. İmran Evvali Şuruğlu. Cabrar Yönü'nün Araz Maşarı'nın kendi. Bu da var. Salam. Buyurun hanım, buyurun hanım. Siz burada yaşayırsınız, bircə dəqiqə. Aha, buyurun. Adınızı, özünüzü təqdim edin. Arıva Gülnara, biz burada köçmüşük. Saveski sökülən də bura köçmüşük. Bizə indi evlər hələ belədir. Kupça zat vermirlər. Kanalizasiya yoxdur. Bu yolları haçan çəkəcəklər biz? Bələdiyə getmişik. İcraya getmişik. Hər şey eləmişik. 100-cü adamsız. Mən xəstədir. Nəyə 100-cü adamsız? Çəkiləcəklər su, asfalt. Asfalt. Uca bir ildə eləm 100-cü adam gəlib çıxır. Yine kanalizasiya. Yox, asfaltın çəkilsinə bəyən fərdi çəkilir ki. Niyə 100-cü adam olursunuz ki? Bilmirəm. Hamı yığışıb getmişdi ərzə verir. Kanalizasiyanı çəkir. Üstündən də asfaltı çəkir. Birinci kanalizasiya sistemi çəkir. Onu eləyir, sonra asfalt da çəkir. Mən xəstədim, hər zaman skoru çağırım, gəlmir ki, sizin yolunuz pisdir. Niyə? Yəni təcrübə çağırmanda gəlmirlər. Deyir, sizin yolunuz bərpaqdır. Zibil yeşilər də zibil yeşil də yoxdur. Biz gedirik, nə qədər o başa gedirik, gəlmirik. Dayın, gəlmirik. Əl tutsunlar da, indi tikiblər, tikiblər. Hər şey veriblər. Gəlin burada danışın, arxada danışmayın. Biz yine götürürler, her şey eləyirlər, Allah canına sağır. Biz söz demirik. Ama bize de yapıyorsunuz. Siz bu torpağı hardan aldınız? Torpağı mı, ev mi, necə almışsınız? Bizi söktüler burada. Şeyden almışız. Belediyeden. Belediyeden almışız. Ne kadar, torpağı ne kadar pul vermişsiniz? Bilmiyorum vallahi. Evden karışık. Ev karışık almışsınız. Ev karışık. O kişi, yani, bizde kişi rahmatta geçti o eləmişdi. Ben bilmiyorum hiç. Yani siz buraya gelende kanalizasiya sistemi yoktu. Bəs maraqlanmadınız ki bu evi hazır vəziyyətdə verirsiniz. Bunun kanalizasiya sistemi var. Her şey var. Her şey var. Ha, gösterdiler size kanalizasiya sistemi. Bu kanalizasiya sistemi. Ne oldu işlemi? Bu da bu da. Dolanda daşı gedir haralara. Ola biz eləmirlər ki. Söpür bu kanalizasiya sistemi. Yağış yağan kimi bura her yansıdır. Kanalizasiya sistemi. Ne var hamısı çıkın üzə hay. Niyə? Adı pulu istəyəndə tez gəlsiniz, döyürsünüz qapını, pulu verir. İldə nə qədər bu kamlala görə xərcləyirsiniz, pul sərf edirsiniz? Çoxdur, çoxdur. 70. Kimi ödüyürsünüz onları? Biz şeyə, bələdiyədir, nədir o? Bələdiyə ödüyürsünüz. Or ödüyürsünüz. Bu kamlaların içində nələr gedir? Su gedir, kanalizasiya gedir, zibil pulu, nə torpaq pulu, nə bilir, nədir, hər şey gedir. Zibil pulu gedir. Bəs niyə tələb eləmirsiniz ki, burada bir dərzi vermiş şey? Nə qədər deyir, nə qədər deyir, xeyri var. Zibil qutusu yoxdur, tələb eləmirsiniz? Yox, deyir, bir dənə qoymuşum, ora gedir, atız gəlir, rəhmət etmişsin. Haradadır o? Trasta. Buradan gedirsən, 7 orada 1000 7 dalan keçirsən, məhləli. Zibilə nə qədər ödəyirsiniz, 55 manat? Deyəsən bilmirəm də çox bizə olmadı. 55 manatdır zibil pulu deyir, bir də torpaq puludur. Ona görə. Torpaq pulu ilə zibil pulu. 55 manatlı olaraq gedir hə. Hə, iyi qaz puludur, işıq puludur, su puludur. Onlar ayrıca kartlandır. Haydi. Bələdiyyə verir. Bələdiyyə çıxarış verir. Bəli, bəli. Dedilər ki, kupçanı gəldilər, kosmosu nədir, oyla çəkdirdi, elədi. Onda da kupçan vermirlər bizə. Gözləyir. Heç kimdə yoxdur bu küçədə. Heç kəs yoxdur. Heç kimdə. Bizdə də yoxdur. İnternetin pulunu verir. Şəhərdən gəlmişik, Tarqovdan gəlmişik bura. Hələ bilmirik, bizi o Tarqovdan çıxardıblar, çıxartmayıblar. Biz havadayıq. Qeydiyyatda olmağınız bilinmir ki, buranın qeydiyyatı. Allah, bu çıxmasın. Qaz gəlir ayrı adresinə. Su pulu gəlir ayrı adresinə. Allah. İşıq pulu gəlir ayrı adresinə. Bu bir dənə adresi yoxdur. Hələ bir dənə adresdən gəlir. Xanım, qeydiyyata burada heç kim qeydiyyata düşə bilmir. İstəyirlər damavoy veririk. Deyir, gəlin 1500 manat pul verin, sizi damavoyla götürək. Biz havada qalmışıq bu dəqiqə bilmirik, harada qeydiyyata düşək. Deməli 500 manat kim deyir onu sizə? 1500 manat da damavoy. Elə icadında bələdiyyə şeydən biləcəyi. Binəqədi rayon icra hakimiyyətindən 1500 manat sizin qeydiyyata düşməyinizə pul istəyirlər. Bu belə. İndi bu kupça verilsəydi, hamımız düşərdik, yenə də bayaq dedim də, strafovka deyərdik, buranı
Köməkli edirdi bir tərəf, əl tutardı, onlarla çəkərdilər. Rahatla gedərdi, harası evimiz yanarsa, nə olarsa bilərdi ki, bunu strahov qələmişik də evi. Bax, zibil pulu verdik hər il. Hər il, hər il. Sırada 50 manat zibil puludur, 16 manat, 36 manat zibil puludur, bir də torpaq puludur, 50 manat. 55 manat. Siz ən azından... Amma zibili aparırıq 900 metr, burada mən maşını qod duyuram. Hətta deyirəm, 7 dala, o başı. Sən maşınınız var indi. Başqa da maşın yoxdur. Yəni Kənazada çıxsaq, bir yerə getsək, əlimizə zibillə gedir. Yaşayış yerində ərazisində aptek varmı? Market varmı? Var, marketlər çoxdur. Yaxşıdır. Aptek də var. Hər şey var. Amma bu ərazidə yox. Yoxdur, maqadın. Bu ərazidə yox. Bəs o biri ərazidə yollar asfaltlanıb? Yox. O tay asfaltlanıb. Bax, bizim özümüz asfalt, ora asfaltlanıb. Bura asfalt çəkmir bilər ki, gəlib baxırlar, görürsünüz ki, orada bir damcı asfalt var, deyirsiniz, asfaltımız var, biz çəkmirik. Niyə? Xan bir qabağa gəldi, görürsən bir yandan nə gündə. Uşaqlar məktəbə gedir, palçıq içində. Onu görmək vaxtı bıraxdı, yağış yağdı, mən uşaqları qoymuram məktəbə. Onsuz da xəstədirlər hamı, yatırlar. Belə şey olar. Bizim cəhəllimə fikirləşirsiniz, bu gələcəyə fikirləşirsiniz. Bir şey olanda davı uşaqlarımızı aparırsınız davaya. Onları da əl tutursunuz da. Niyə? Nöç tutmursunuz? Tam doğru. Tam doğru. Ümumiyyətlə yolların asfaltlanmasına görə belə deyək də aidiyyət rəsmi qurumu var da. Azər yol agentliyinə ora müraciət eləmisiniz? Bilmirəm də biz yığışıb əzazat yazmışıq verdik. Eləməmişik. Özümüzün gücünə bu 350 manata maşını gətirirlər, daşır. Getmişik. Özümüz söymüşük. Burada aşağı düşəndə də dönməyirik. Hər evdən pul yığılıb, bu işi görüblər. Bax, bu da işi görmüşsünüz. Ən azından rəsmi qurumlar sizə bir təpki göstərməyib ki, niyə eləmişsiniz? Yox, heç nə. Bələdiyyə də bizim borcumuzdur. O bizim borcumuzu eləməlidir. Rəsmi qurumlar bir dərəcəlidir. Hər şey bələdiyyə həll eləməlidir. Bunlar niyə lazım? İlham gün prezident pul ayırıb. Nöş eləmirlər. Oraya üçün ayırıb, buraya üçün ayırmayıb. Yəni dəqiq məlumatınız var ki, bu ərazi üçün pul ayrılıb. Ayrılıb, eşitmişəm ki, ayrılıb. Ancaq eləmirlər. Eləsinlər də. Laf eləsinlər, əbi, kömək lazımdır. Pul yığarıq, onları da kömək eləyərik, verərik. Nə qədər lazımdır. Valla, lic və asfalt olsun. Asfalt çəksinlər də. Kanada sütləməli işləsin. Hamının evindən ortasından deyil, o evin ortasından çıxır. Bu yəni yağış yağdı, kanalizasiya suları üzə çıxır. Yağış yox, yağmayanda da olur da. Burada durma, nabit durmadır, bu qədər millət hamısı ona çalır. Orada ki, uğur evəndə yəni yayda da yəqin ki, istidə az var verilən qışda lap pis olur, donur əyir. Yağış yağdı. Bəs internet məsələsi necədir? Burada internet çəkilirmi? Çəkilir, çəkilir. Nə qədər pul versən olur da. O da işləri işləmir. Doğru düzdür. Telefonla aylarla işləmir. Özə belə internetdə ki zəif. Gəl işləyir, gəl hər dəfə sən gəlirsən, nə olur? ATS dedi, ATS deyir ki bizim şeyimiz yoxdur, nədir o? Boş yerimiz yoxdur. Biz özəllərə çəkdik. Baxın, siz aldığınız, evi aldığınız şəxslərinin belə deyək də, ev dəllalarımı deyim, bunlar yəni ki, bələdiyyə ilə işləyir. Onların hansısa biri ilə əlaqə saxlaya bilərikmi ki, bax, bu evi satmışsınız və şəxs də alıb, amma burada bu qədər problemlər var. Və bundan bağlı, yaxud da bələdiyyə ilə bağlı əlaqədar bir nömrə falan olarmı? Biz əlaqə saxlayaq, görək nə məsələdir. Bələdiyyəni bilmirəm. Ya icra nümayəndəsi, ya icra nümayəndəsi, belə şeylərə gəldi kişilər, nə edir doğrudur? Neçə ildən sonra çətinlər, 4 il yaşayırlar burada. Çətin, 4 ildə olmaz. 4 ildən çoxdur. 4 ildə, 4 il yaşayır, inanmıram ki, olsun. Bələdiyyə qatdı. Şeydir də, maxverdir də, bilər. Biz əlavə gedib çəkəcək, sonra ona getsək internetə kəsiləcək. O baxımdan da biz o tərəfə gedə bilmirik. Allah razı olsun.